Salam hörmətli izləyicilər, sabahınız xeyir olsun. May ayının 22-sində yenə TV kəndində Bəhman Məlumgirin həyətindəyəm. Səhər-səhər quşlar, qarğalar veriblər səs-səsə. Evin yaxınlığından geçən kənd axı yenə əvvəlki günləri xatırladır, ancaq həyət əvvəlki həyət deyil. Həyətin çox etişanlı günləri var idi, nə qədər ki, Bəhmə müəllim sağ idi. 1997-ci ilin avqust ayının 30-unda rəhmətə getdi. O gündən bu günə bu həyətə hər gündə gələn qonaqlar üz çevirdilər. Bəhmə müəllim çox sakit, təbiətli, mehriban insan idi. Kətdən bir nəfər deyə bilməz ki, mənim xətrimə dəyib. Nəyinsə üstündə mübahisə eləmişik. Mənim də ibtidai sinif müəllim idi. Qohumçuluğumuzu çox görə bilmədi. Cəmi 59 yaşında rəhmətə getdi. Göysək xalada Bakı şəhərindən gəlib 2-3 gün idi. Aşağı məhlədə idi. İndi gəlib öz ocağına. Nə qədər deyirsən, qal, Bakıda qal, uşaqların yanında, bizdə qal. Yenə də qəbul eləmir. Öz ocağına gəlməyə son atırdı. Göysək hala nə axtarırsan? Nə itirmirsən? Denə yerin deyin. Qazı açmaq çətin deyil, ona ver bıçağın ucu ilə açaram, narahat olma. Açaram, işığı da yəqin söndürmüşük sən payızda gedəndə. İşığı söndürmüşdüm, yandırdım. Qarsan bura lüminası yoxdur, qırıb. Deyirdir, o söhət düşüb o da. Xəbər eləyərik, gəlb bağlayarlar. Bir ilə yaxındır ki, insan ayağı dəymir bu həyətə. Hərdən gəlib evə nəzarət edirlər ki, şiferindən su damar yoxsa yox. Bir evdə ki, qalmadın, su dağılır. Həyət baca behtən düşür. Həyətdə ki, nə həyət? Qıtlıqdandır. Təpənin üstündə sərt yamaçları olan bir həyət. Vaxtı ilə yuxarı məhlədə Məşəl Abbasın çox yerləri olub. Əhmə müəllimin babasının kolxoz dövründə bütün torbaqlarını alıblar. Özündə qısnaşdırıblar bu təpənin başını. Nə qədər mal mülkü olan insan səfalət içində yaşayıb ölərkən də vəsiyyət edib ki, kolxozun malından mənə ehsan verməyin. Hamısı haramdı o malın. Həqiqətən də elə idi. Sorbaqlar da kətçiyin idi. Mal heyvanı da kətdən, qolçamaqlılardan elə adlandırırlar. Alıb bir yeri yığmışlar. Evin divarı artıq meyllənib yamaca tərəf. Taxtalar, yəni qətlələr saxlayır. 96-cı ildə kəndimizdə 5-6 bal cüzündə zəlzələ oldu. Evlərin çoxu bu vəziyyətə düşdü. Bir qisim yardım elədi dövlət, ancaq yetərli deyildi. Evin meyilləməsində əsas səbəblərdən biri də nəhayət təvizdir. Çox ağır kütləsi var. Bu da meyillənib yamaz aşağı, kökləri dartır evin divarları nəyir. Bir neçə dəfə boğazlayıblar, savanlaşsın. 5 il bundan əvvəl qarşıda görünən
Böyük ana taşla düştü evin üstüne. Evin ne kadar şiferini sındırdı. Yeni ves hesaplarına tamir elədilər. Bu görünən istiqamətin hamısı Məşdəl Abbas kişiymiş. Kalba Eyvaz, Məşdəl Abbas, qardaşmışlar. Qumlu dərədə də böyük sahələr varmış. Aşağı yamaçda da nəhəş bir dəviz ağacı var. Çox hündürdür, gövdəsi bəlkə də o qədər yoğun olmaz. Düşüb quzeyə boyatdıqsa boyatıb. 98-ci ildə torpaqlar ölçülüb zamanata paylananda bəzi qanunsuz işlər də görüldü, bu zəvizdə qanunsuz verilib. Ətrafında heç bir torpaq yox, ölçülmüş torpaq yox, ancaq kiməsə veriblər söz söhbəti kəsmək üçün. Köhnə təndir əsər, nə günlərə şahidçil eləyib, həftədə 10 gündə bir qonşular yığışıb çörək yapardılar. Bu həyətə odunu, suyu, otu gətirmək çox müşkül məsələdir. Bəhmə müəllimin süfrə dostları çox idi. Otu gətirəndə yeyib içmək xatirinə otun da odunu da daşıyırdılar. Bir qoyunu belə qırxmazdı, gəlib qırxardılar. Yeyib içmək süfrəsi təşkil elədiyinə görə. Elə ki, rəhmətə getdi, nəinki otun daşımaq, heç pulları ilə kəfşəndən otlarını da gətirmədilər. Ey vəfasız dünya. Ev eşiyi artıq son günlərini yaşayır. Bir gün gül varı zəlzəl olsa. Bu evdə uçacaq, bundan sonra evdə deymək çətin. 7 uşaq pərvazlandırıb uzaqdan sürüblar. Bəhmə müəllim tez rəhmətə getdi, Göysək xala nə əziyyətlər çəkib. Evin həm kişisi, həm qadını olub. 2 oğlan evladı var, onlar da baş şəhərində. Onlara da buradan salamlar olsun. Çox sətin bir dövrdə yaşayırıq, tikinti materialları çox baha, torpaq sahələri var. Bir daxma tikib içinə girə bilmirlər çox sətin. Kənd arxa həyətin üstündən geçir, su idi həmişə boldu. Bu həyətə həmişə başaq bu axdan su ayranda. Aşağı məhlədə yaşayan su aparan insanlar narazılıq edirlər. Niyə suyu kəsmirsən? Elə bil bu həyat altın altında yerləşmir, o sudan istifadə edə bilməz. Həyəti suvarmaq da çox uzun sürməz, yarım saat. Yamaş yerdir, hələ evin üstünə ötürmək də mümkün deyil. Batacaq otağa. Burada böyük bir gilas ağacı var idi. Onu da bu tutu da deyəsən biz boğazladıq. Tut indi ərsiyə gəlib bir qanadı var. Bar da verir, gilası çox dip kəsmiş. Söyüd ağacı deyəsən təzə yıxılıb. Bu ilki yarpaqları var. Aşıb deyəsən elektrik xəttində sıradan çıxadı Ədalət, Raqib. Gəlin qadının elektrik xəttini bərpa eləyin. Sizi də yazmayaq o siyahıya.
Bağdərik var idi, salam əleyk var idi. Bağdərik qutardı, salam əleyk qutardı. Məhəllə vaxtı ilə çox səsli küylü idi. Qonşuda Albalı müəllim, Mövsim dayı, Seyfəddin Həkim. O tərəfdə Bayram dayı, Umut, Murad Oksin. Bak gözəl dayı, hamısı rəhmətə gedib, Allah hamısına rəhmət eləsin. Hərəsinin də bir çətən kütləti var idi. Bu məhlədə uşaqların səs küyündən dayanmaq olmazdı. Nəyəsə apanmadın, göz çıxıl. Bunu açacağım, narahat olma. Işığı da qoşarıq. Işığı haradan sorarıq? Söyüd orada aşıb, ancaq elektrik xətti deyəsən o tərəfdən gəlir. Dibindən gedib. Geçəri deyəcəm, amma orada söyüdüklər o çatın o çatın. Ha, kəsərsən, onu kəsərlər. Mənim də aşıb. Böyüsün də acilindir. Mənim də. Kimə odun lazımdır gəlsin, aparsın. Mənim də. Göysək xala deyirəm, bu həyatda necə möhtəşəm günlər var idi. Bəhmin müəllim sağ idi, hər gün məclislər qururdu. Bəhmin müəllim getdi, ərtəqdir. Qalalarım uşaqçı. Buranı niyə çəpərləmsən? Çəpərləmişmə, bu kərdəşik, orqa alça, gedib dibinlə bax, alın. Nəyə ehtiyac var uşaqlara, deyək gəlsinə gəlsinə, suyu ardan götürürsün? Suyu gətirərəm, uşaqların dibindən götürürəm, suyu gətirərəm. 2 gün lira evi, altdan adam patırdı bu oldu. Tekrar ne döndürdün? Buradan çıkardım yine hele çaşak yalım olsun, ne yerim? Hayvan gelmesin. Hadi, burada ne, ne hayır var? Çardaşıydı, mahmur hem öyle. Üstü açıqdı, artık şu sabahda da o kadar çok hayvan yoktu, gelsin. Evvelki vaxtlar artık arxada qaldı. Göysək hala bu həyətdə çox əziyyət çəkmişsən. Mən Sağ olun, hörmətli izləyicilər. Bəlkə sizlərlə o qədər əlaqəsi yoxdur, ancaq simdən gəldi bu həyatdan video görüntülər olmalı. Allah heç bir ocağı boş qoymasın, sahibsiz qoymasın. Burada neçəsi var? Biri qal, biri yay. Salamat qalın.